Biz ya Estonya olmalıyıq, ya da yani bir geride kalmış bir ülke. Yani mənim Türkmenistan vesaire belə bir şey kimi. Bunun yəni mən ürək ağrısı ilə deyirəm. Bunun bir neçə səbəbləri var. Birincisi düzgün yani problemlərdir. Düzgün olmayan, düzgün həll olunmayan problemlərdir. Yəni öz кейslərimdən danışım. Mən xaricilərlə işləyirəm. Yəni ki bir Estonya'da şirketimiz var. Bəzən Azərbaycanda problem yaşandıqda da oradaki şirkətə köçürdürük və də Azərbaycana pul gəlir. Məsəl üçün $500 mənə ödəniş gəlir. Şirkətə invoice göndərirəm. Estonya'dakı şirkətin invoice'unu göndərən kimi səhər göndərəm, axşam hesabımdadır pul. Başqa bir ölkədən gələr pul, ona baxmayaraq. Azərbaycana pul göndərirəm, invoice göndərirəm şirkətə. 2 gündən sonra pul gəlir. 2 gündən sonra mənə zəng gəlir ki, bunun əsasında sənədləri təqdim elə. Sənədləri təqdim edirəm, artıq 3-cü günə keçdi. 3-cü gündən sonra yəni növbəti bir problem yaşanır. Sənədin içində nəsə bir xırda bir problem yaşanır, mənim ad səhv yazır və s. onu geri qaytarması. Olur ki, pulu da geri qaytarırlar. Və beləcə mən o pulu gec almış oluram. Mənim artıq burada digər xərclərim də var axı. Bu xərclər artıq gecikir və məcbur oluram yəni ki, o pulu başqa bir ölkəyə keçirdim. Bu bir. İkincisi, bizdə biraz bir balaca yəni formalaşmış və s. işçilər, işçi deməyə idarəçilər qorxurlar. Sözün əsl mənasında yəni qorxurlar, regulyatorlardan qorxurlar və regulyatorlarla əlaqədar müəyyən bir problemlərdən qorxurlar. Sözü deyirsən və onu başqa cür başa düşürlər və ya da başqa cür yozurlar və yozduqlarına görə də artıq sənin üçün də problem yaşadırlar. Və bu cür problemlər o qədər çoxalır ki, sən artıq bir müddətdən sonra danışmırsan. Yəni necə ki digərləri danışmır və artıq o insana çıxıb getmək məcburiyyətində qalırlar.